Azərbaycanda hər il dövlət büdcəsinə milyonlarla manat vəsait kütləvi informasiya vasitələrinin inkişafı üçün ayrılır. Müstəqil jurnalistlər hesab edir ki, bu vəsait ədalətli şəkildə redaksiyalara ayrılmır. Jurnalist Azər Həsər isə hesab edir ki, dövlət öz bacardığı qədər dəstək göstərir. Azərbaycanda həm dövlət dəstəyi var kütləvi informasiya vasitələrinə, həm də ki, kütləvi informasiya vasitələri özləri əlavə hardansa dəstək əldə etməkdə sərbəstdirlər. Yəni, sponsorlar reklam vasitəsilə, yaxud da ki, hansısa bəlli olan, olmayan mənbələr vasitəsilə dəstəklənmək məsələsi var. Biz bu məsələnin müstəqil tərəfini bir yana qoyuruq. Əlbəttə, danışa bilərik dövlət dəstəyindən ümumilikdə. Dövlət əlindən gələni eləyir. Yəni, şəxsən mənim müşahidələrim onu deməyə əsas verir ki, dövlət həqiqətən də mümkün olanı eləyir. Amma bunun sadəcə olaraq yetərli olub-olmaması ilə bağlı fikirlər səsləndirmək olar. Mənə görə dövlət əslində qalanda faktiki olaraq uzun müddətdir ki, bu dəstəyi verir. Həqiqətən də yeni dönəmlə, yeni çağırışlarla ayaqlaşmağı bacaranlar o dəstəkdən effektiv istifadə eləyir. Amma əlbəttə ki, elə kütləvi informasiya vasitələri də var ki, onlar effektiv istifadə eləyə bilmirlər. Bunun da günahı mənə elə gəlir ki, dövlətdə deyil. Yəni, əldə olan vəsaitdən effektiv istifadə etməklə vəziyyətdən çıxmaq imkanı var. Kimlər bunu bacarıbsa, onlar bugün ayaqdadır. Kimlər bacarmırsa, təbii ki, meydandan çıxmalı olacaq. Siz hesab edirsinizmi ki, siyasi və vicdan məhbusu olan jurnalistlər var Azərbaycanda? Bilirsiniz, mən əslində qalanda ümumiyyətlə jurnalistlərin həbsdə olmasını arzu eləmirəm. Hər kəsin, həbsxanada kim varsa, hər kəsin azad olunmasını arzu edirəm. Bilirsiniz ki, mən bu mövqeyim baxımından fərqli düşünürəm. Niyə? Çünki Azərbaycan hakimiyyəti bir mənalı deyir ki, ümumiyyətlə ölkədə siyasi məhbus yoxdur. Hakimiyyətə qarşı olan qüvvələr, xüsusən də müxaliflər, yaxud da ki, onların ətrafındakı qüvvələr iddia edir ki, onlarla, bilmirəm, bəzən müxtəlif rəqəmlər deyirlər, kimisi 70 deyir, kimisi 150 deyir, hətta 250 deyənlər var, ki, siyasi məhbus var. Bu, mübahisəli məsələdir. Ona görə də biz düşünürük ki, bu məsələdə elə bir mövqə tutmalıyıq ki, həmin mövqə o siyasi məhbus deyilən, bizim isə problemli məhbus adlandırdığımız adamların həbsdən çıxmasına kömək etmiş olsun. Yəni, ona görə də mən o ifadəni işlətmirəm, siyasi məhbus ifadəsini və bir mənalı deyirəm ki, bizdə siyasi məhbus yoxdur, bizdə problemli məhbuslar var. Yəni, bu və ya digər şəkildə siyasi partiyalarla iş birliyi içində olan, yaxud onların üzvü olan, yaxud da ki, konkret siyasi mövqeyi ilə seçilən adamlar var ki, onlar bu saat həbsdədirlər. Həmin adamların hakimiyyət, yenə deyirəm, həbsə atılmasında siyasi heç bir faktorun rol oynamadığını deyir, amma o adamlar və onların tərəfdarları deyir ki, məhz siyasi mövqələrinə görə həbsə düşürlər. Mən də düşünürəm ki, tutaq ki, var adlar da çəkə bilərəm, yəni tanıdıqlarım var. Məsələn, Asif Yusifli var xalq cəbhəsindən. Bu adam faktiki olaraq sənəd saxtalaşdırmaya görə həbs olunub. Amma tutaq ki, AXCP, yaxud Əli Kərimli və tərəfdarları deyir ki, o siyasi məhbusdur. Yəni, adam özü də məhkəmədə itiraf edib ki, sənəd saxtalaşdırır. Bax, görürsünüz, Əli Kərimlinin onu siyasi məhbus kimi qələmə vermə cəhdi əslində qalanda Asif Yusiflinin həbsdə qalmasına rəvac verir. Niyə? Çünki Azərbaycan hakimiyyəti deyir ki, bu siyasi məhbus deyil, sənəd saxtalaşdırıb, ona görə tutulub. Adam özü də bu, deməli, əməlini itiraf edib məhkəmədə. Əli Kərimli bu tərəfdən dirənir ki, bu siyasi məhbusdur. Son günlərə Azərbaycanda kütləvi informasiya vasitələri nümayəndələri etiraz aktlarını işıqlandırarkən polis bölmələrinə aparılır və saatlarla saxlanılır. Bu nə dərəcədə doğrudur sizcə? Konkret nədən söhbət getdiyini bilməsəm də belə bir şərh vermək istərdim ki, hər zaman, hər yerdə demişəm, bunu hökumət nümayəndələri ilə görüşlərimdə də deyirəm, söhbətlərimdə deyirəm, müxalifətçilərlə də görüşlərimdə, söhbətlərimdə deyirəm. Və jurnalist həmkarlarıma da həmişə müraciət edirəm. Ümumiyyətlə, heç bir aksiyanın işıqlandırılması zamanı hər hansı jurnalisti polis əngəlləməməlidir. Yəni, yaxud da ki, başqa şəxslər.